Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ötən gecə Lavrov mənə zəng etdi. Mariupoldan vətəndaşlarımızın təxliyəsi üçün şərtlər yavaş-yavaş uyğunlaşır. Bugün ya da sabah gözəl xəbər gözləyirik. Kanal Az xəbər verir ki, Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Türklərin Mariupoldan təxliyəsi ilə bağlı danışarkən belə deyib. O bildirib ki, məsciddə sığınan türklərin qida problemi yoxdur. Ukraynanın torpaq bütövlüyünü dəstəkləyirik. Vətəndaşlarımızın bugün təxliyəsi üçün səy göstəririk. Lvovdan 2 avtobus gələ bilər. Odessadan da 1 avtobus gələcək. NATO ülkelerinin etmediklerini Ukrayna için biz etdik, o desteğimizi gösterdik. Humanitar meselelerde de eyni şekilde 50'ye yakın humanitar desteğiyle dolutur Ukrayna'ya göndermişik. Kanal Az haber verir ki, bu barədə Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Almanya Kansleri Olaf Scholz ile birgə mətbuat konferansı zamanı deyib. Recep Tayyip Erdoğan, Rusiyaya karşı sansiyaların BMT'nin tələb etdiyi bütün addımlara uyğun atıldığını bildirib. Dünən gecə yağan güclü qar səbəbindən Qarabağda bir sıra yollar bağlanıb. Alp Az xəbər verir ki, hazırda Xan kəndindən Xocalı rayonunun Heyvalı kəndinə gedən yolun palçıqlı hissəsi bağlanıb. Bundan başqa Xan kəndindən Xocavəndə gedən yollar da bağlanıb. Bu yolun Vovurxan hissəsindəki döngələrdə buz olduğundan hərəkət dayanıb. Laçın dəhlizi də dünən gecədən bağlanıb. Belə ki, şəhərdən Şuşaqa qalxan yol həm dumandı, həm də qar örtüyü səbəbindən sürüşkən haldadır. Eyni bir aqibət Şuşadan Laçına gedən yolda yaşanır. Son günlər ermənilər arasında insanlar müharibə eyforiyasına tutulublar. Anlamırlar ki, yeni bir müharibə erməni xalqının tamamilə tarix səhnəsindən silinməsi ilə nəticələnə bilər. Alpaz xəbər verir ki, bunu erməni diplomat Edgar Qazaryan deyib. Erməni diplomat bildirib ki, müharibə istəyənlər erməni xalqının düşmənləridir. Bəzilər müharibə istəyir. Müharibəni kiminlə edəcəyik? Anlamırlar, bu müharibə bizim sonumuzu gətirə bilər. Müharibə yox, sülh danışıqlarına cəhd etməliyik. Dövlətimizi formalaşdırmalı, ordumuzu qorumalıyıq. İndi müharibə olsun nə Qərb, nə də Rusiya bizə dəstək verə bilməyəcək. O zaman biz dəhşətli situasiya ilə üz-üzə qala bilərik deyə Qazaryan bildirib. Kremlin işğalçılıq siyasəti öz bəhrəsini göstərir çarəsizliyin son həddi Çin hakimiyyəti Rusiya Federasiyasının aviyyəşirkətlərini ehtiyat hissələri ilə təmin etməkdən imtina edib. Rusiya isə Türkiyə, Hindistan və digər ölkələrdən təyyarələr üçün ehtiyat hissələri almaq imkanı axtaracaq. Georgia Unini xəbər verir ki, bu barədə Federal Hava Nəqliyyatı Agentliyinin təyyarələrin uçuşa yararlılıq şöbəsinin müdürü Valeri Kudinov açıqlama verib. Biz aviyyəşirkətlərə bu ehtiyat hissələrini haradan əldə etmə imkanının olduğunu müəyyən etməyi tapşırdı. Bildiyimə görə belə bir məlumat daxil olub ki, onlar məsələn Çinə müraciət ediblər və Çinlilər bu təklifdən imtina ediblər. Onun sözlərinə görə, Rusiya hakimiyyəti təyyarələr üçün ehtiyat hissələrinin haradan alınacağını araşdıracaq. Biz başqa ölkələr vasitəsilə imkanlar axtaracağıq. Ola bilsin ki, tərəfdaşlarımız türklər vasitəsilə, bəlkə də Hindistan vasitəsilə. Hər bir şirkət tək başına danışıqlar aparacaq. Biz sadəcə olaraq ehtiyat hissələrinin legallaşdırılmasına kömək edəcəyik. Öz növbəsində aviadaşıyıcının texniki direktoru Igor Potubun bildirib ki, Ural Hava Yolları donanmasını dayandırmadan və təyyarələri ehtiyat hissələrinin yeniləməsi məqsədi ilə sökmədən cəmi 2 ay uçuşları davam etdirə biləcək. Onun dediyinə görə, ehtiyat hissələri və materialların tədarük edilməsi sanksiyalardan yayınmaqla da mümkündür. Qeyd edək ki, Ural Hava Yolları lizing şərtləri ilə 54 ədəd Airbus təyyarəsinə malikdir. Martın əvvəlində isə Airbus Rusiya aviyyəşirkətlərinin təyyarələrinə texniki xidmət göstərməyi dayandırıb. Biz burada nə görürük? Başına gələn sanksiya dalğası altında demək olar ki, Putinin əsas ümidi olan Çin kifayət qədər sakit şəkildə Moskvaya başa salır ki, o, Rusiya Federasiyasına qarşı tətbiq edilən beynəlxalq sanksiyaları pozmaq fikrində deyil və mülki aviasiyası üçün nəzərdə tutulmuş təyyarə hissələri verməklə Rusiyanı bu sanksiyalardan yan keçməyə sövq etmək fikrində deyil. Bu, əlbəttə ki, uğursuzluqdur. Belə çıxır ki, onların hələ də Türkiyə və Hindistana ümidləri var görəsən, bu ümidlər nəyə əsaslanıb? Doğrudanmı, belə böyük və qüdrətli dövlətlərin tezliklə üzə çıxacaq hansısa gizli mahinasiyalara qarışaraq öz reputasiyalarını riskə atacaqlarını düşünürlər.
Çünki Rusiya xarici istehsal olan təyyarələrin şübhəli şəkildə uzun müddət uçuşlarını davam etdirdiyi məlum olduqda, həqiqəti bilmək üçün bu istiqamətdə kəşfiyyat səylərini Hindistan və Türkiyə istiqamətləndirmək qalır. Rusiya rəsmisi öz aviasiyası naminə beynəlxalq qayda pozuntusuna çevriləcəklərinə ümid bəsləməklə bu ölkələrin reputasiyasını ləkələyib. İndi şübhəsiz ki, sanksiyaya məruz qalmış malların öz ərazisindən Rusiya Federasiyasına daxil olmaması üçün bu ölkələr xüsusilə diqqətli olacaq. Əgər hər şey bu cürdürsə, onda belə çıxır ki, 1-2 ildən sonra Rusiya Federasiyasında nəhəng daxili reyslər sistemi sona çatacaq və onun vətəndaşları uzun məsafələri yalnız qatarlarla qət etməli olacaqlar. Çünki uzun müddətdir ki, Rusiya Federasiyasında böyük sərnişin təyyarələrinin yeni modelləri, onların müntəzəm yığılması tamamilə yerli istehsalı haqqında eşitməmişik. Ayna mövzunu tanınmış əcnəbi ekspertlərlə müzakirə edib. Ukraynalı politoloq, Yaxın Şərq Araşdırmaları Mərkəzinin icraçı direktoru Igor Semivolos. Çinin davranışı kifayət qədər məntiqlidir. Pekin Moskva təcavüzkarları ilə sanksiyalar nəticəsində itirə biləcəkləri ilk dollara qədər həmrəylik nümayiş etdirməyə hazırdır. Bəs əslində Moskva nə gözləyirdi? Sanksiyalar qlobaldır və onların pozulmasına görə cəzada qlobal xarakter daşıyır. Yəqin ki, bu avanturaya gedərək Moskva bir sadə şeyi unudub, iqtisadiyyat çoxdan vahid qurum olub və qaydaların pozulması onun dayandığı nizamı pozur. Evdə başdan ayağa kolorado lentlərinə bürünə və bədəninizin istənilən yerinə hərfini döydürə bilərsiniz, amma küçədə, insan cəmiyyətində bu mənəvi deformasiya əlamətləri olmadan görünmək daha yaxşıdır. Əks halda başa düşməyəcəklər. Artıq başa düşmürlər. Moskvalı məmurun dedikləri beynəlxalq hüquqa hörmət edən hər bir ölkə üçün qəbul edilməzdi. Mənə elə gəlir ki, məsələ daha çox dəyərlərlə bağlı deyil. Hər hansı bu cür jestin izlənəcəyini və cəzalandırılacağını anlamaqdadır. Rusiya iqtisadiyyatının daxili imkanlar hesabına təyyarə parkını saxlamaq və ölkə daxilində sərnişin uçuşları təmin etmə imkanlarına gəlincə, burada şanslar praktiki olaraq sıfırdır. Əgər yağlı illərdə bunu etmək mümkün deyildisə, indi buna necə nail olmaq olar? Rus hərbi texnikasının modernləşdirilməsi nədir və onlar texniki cəhətdən nəyə qadir olduğunu indi evimizdə, Ukraynanın tarlalarında görürük. Yaxşı yanırlar. Müddəti bitmiş quru yeməklərlə əskərləri ölümə göndərən bir ölkə ancaq çantaların üzərinə etiket tikə bilər, amma onu da əyri tikəcək. Gürcüstan prezidentinin təhlükəsizlik məsələləri üzrə keçmiş müşaviri siyasi şərhçi Tengiz Paladze. Putin Sovet İttifaqının bərpasını istəyirdi və müəyyən mənada buna nail oldu, çünki SSRİ-də olduğu kimi Rusiyada da eyni defisit olacaq. Ola bilsin ki, tezliklə ərzaq talonları olsun. Bir çox xarici brendlər Rusiyada artıq mövcud deyil və çox güman ki, tezliklə onlar ümumiyyətlə olmayacaqlar. Rusiyanın Swift Visa Mastercard ilə əlaqəsi kəsildi, qərb ödəniş sistemləri işləmir. Beləliklə, bu baxımdan o, Sovet İttifaqını bərpa etdi və təbii ki, SSRİ-nin vaxtında aldığı iqtisadi effekti də alacaq və eyni nəticə ilə bitəcək. Bu günlərdə bir neçə şirkətin milləşdirilməsi ilə bağlı qərar qəbul edilib. Deməli, bu, məhz həmin sistemə qayıdışdır. Və düşünmürəm ki, beynəlxalq ictimaiyyətdən kimsə Rusiya ilə belə taleyi bölüşməyə hazır olsun. Ona görə də mən Rusiya üçün bu baxımdan optimist bir şey görmürəm. Ukraynada müharibə bir neçə ay davam edəcək. Hazırda Rus ordusu böyük itkilər verir, əskərləri ruhdan düşür. Axar az xəbər verir ki, bunu ehtiyatda olan polkovnik hərbi ekspert Oleg Ştanov deyib. İndi qaynar fazanın yalnız birinci mərhələsidir. Ukrayna ordusu Rusiyanın hücumunu dayandıra bilib. İkinci mərhələdə Ukrayna hərbiçiləri əks hücum əməliyyatına başlayacaq. Ən çətin mərhələ burada olacaq, çünki hücum döyüşləri müdafiə döyüşlərindən qat-qat çətin olur. Əks hücumu daha bacarıqla qursaq, böyük itkilərdən qaça bilərik. Müharibənin əsas qaynar mərhələsi hələ qabaqdadır, Ştanov bildirib. Ştanov qeyd edib ki, müharibə bir neçə həftəyə başa çata bilər. Əgər Rusiya hakimiyyəti devrilsə, o zaman Rusiyada yeni elita keçid hökuməti ölkəni xilas etmək üçün müvəqqəti komitə yaradacaq. Bundan sonra Rusiya bizimlə razılığa gələ bilər və qoşunlarını həm Donbasdan, həm də Krımdan tamamilə çıxarar. Bu variant mümkündür, lakin onun ehtimalı 50-də 50-dir. Digər tərəfdən, əgər biz yenidən Minsk 3, Donbas 1 və ya Krım 1 memorandumu imzalasaq, bu sadəcə olaraq müharibəni bir neçə ay təxirə salacaq. Növbəti müharibə isə indiki müharibədən qat-qat qanlı və sərt olacaq. Bizə sürətli qələbə lazım deyil. Bizə Rusiyanın maksimum zəifləməsi lazımdır. Bu təkcə ABŞ-ın deyil,
bütün Qərbin əsas geostrateji məqsədidir. Putin şərtləri diktə etməməlidir. Məncə, sentyabra qədər biz bu müharibəni bitirə biləcəyik.